müəllimlərin imtahanların nəticəsini görəndən sonra dörd illik bakalavr təhsili alıb və imtahan nəticələrində rəqəmləri görəndən sonra mən həqiqətən bilmirəm bunu nə ad verim. Mən əvvəldə deyirdim ki, yəni bu ikinci imtahana nə ehtiyac var? Bu adam da bu 4 il oxuyubdu, diplom müdafiə elibdi, məlum olub ki, biz özümüz bayaq bir söz deyirdik, özümüz özümüzü aldatmaq, biz özümüz özümüzü aldadırıq büz deyim heç şamı kör qoyacaq, təhsil verməyəcək. Nə verəcək? O öz, özü imtahanı nəticəsizdir. Hələ mən demirəm ki, bu gün Bakının ortasında bizim müəllimlərimizin çoxsu işsiz qalır. Amma direktor müavinlərinin çoxsu ixtiali təhsili yoxdur. Necə gəlib direktor müavinçidir? Özü mərkəzlə olan məktəblərdə. Onun da qoyularkı administrativ işdir o. Fərqi nədir? Elə orada bir Yo, onu onu elə əsaslandırdılar. Yəni mən ona maraqlanmışam, elə deyirlər. Mən sürətiv işdir deyir o. Ə, bir neçə gün A, öncə bir, bir qarşı neçə məktəbin saytına girdim və ə, ona sayt deməyəcəm, divar qəzetinin yeni forması, elektron forması, sayt başqacadır. Orda mən özüm gördüm, özəl də yazılıb, boş qoyublar o xananı. Ən yaxşı hallarda kollec tələbələri, məzunlarıdır. Bu gün Azərbaycan gəncliyi ümidvericidir. Gələcəyə baxandır təhsildir, dünya görüşlüdür. Və sözün doğrusu mən də çox böyük ümidim var bu gəncliyə, amma biz də gəncliyə kömək eləməyək. Sadəcə mane olmayaq. Bir postda illərlə oturub son nəfəsimizə qədər orada ıı, işləmək deməyək, çabalamaqla biz gəncliyə məhəmmoluruq. Biz öz qohumlarımızı istedadına baxmadan bilinə baxmadan önə çəkməklə, kiminsə yerini tutmaqla hər hansı bir gənci küstürürüksə, həyatdan bezdiririksə və bu təkcə gənclərə aid deyil. Biz gənclərin problemlərindən danışırıq, amma bir Azərbaycanda 40+ problemi də var. 40-dan yuxarı insanların iş tapmasında çox böyük problemlər var. Biz artıq onların qatarının getmiş olduğunu düşünürük. Çox qərbədir. Axı elə sahələr var ki, orada illərlə qazanılmış təcrübə öz bəhrəsini verir. Bunu heç bir kitablarda, heç bir universitet e, otaqlarımda öyrənmək olmaz. Sırf o ustalığın dərəcəsini orada alırsan, amma təəssüf ki, yaş həddi məsələsi var. Ümumiyyətlə 40-dan sonra, 50-dən sonra qadınların iş tapması ümumiyyətlə müşküldür. Çünki hər yerdə gənc qızları tələb edirlər. Mən başa düşmürəm. Orda model yarışıdır yoxsa iş çağırdırışıdır? Cəmiyyət olaraq biz özümüz özümüzə o qədər tələlər qurmuşuq ki, məcbur edirik ki, insanlar düzgün olmayan yola getsinlər. Biz ondan həzz alırıq. Biz kiminsə uğursuzluğunu görəndə, kiminsə fəlakətini görəndə ondan ekstaza gəlirik, həzz alırıq. Bax, budur be həmdə problemimiz. Biz sakit öz ömrümüzü yaşasaq və heç kimə məhəl qoymaq yox, öz həyatımızı cızmaq qərarına gəlsək, onda daha faydalı olar. Heç kimdən mən nə marifçilik istəyirəm heç kimdən nə çağırışlar istəmirəm sizə Allah heç nə eləməyin amma məni olun təəssüf ki biz bir-birimizə məni olmaqla həm də insanlarımızın həyatını oğazlarına yığırıq bir məsəl var deyir canımı boğazına yığ